bugün səhəri dəhşətli hadisə ilə açdıq. Şüvəlan qəsəbəsində axtarışda olan şəxslə polis arasında atışma baş verdi. Nəticədə bir polis kapitanı, iki serjant və bir nəfər də mülki şəxs dünyasını dəyişdi. Əməkdaşlarımız hadisənin baş verdiyi ərazidə olub, qətlin təfərrüatlarını öyrəniblər. Dəhşətli hadisə gecə saat 04:00 radələrində qarşısında dayandığımız Şüvalan qəsəbəsində yerləşən bu mənzildə baş verib. Bir neçə dəfə məhkumluq olan və axtarışda olan Rövşən Allahverdiyev öz yoldaşı və 3 azyaşlı övladı ilə bu mənzildə yaşayıb və polis əməkdaşlarının axtarışları nəticəsində onun yeri müəyyən edilərək əraziyə gəliblər və bu zaman Rövşən Allahverdiyev öz ailə üzvlərini qabağa verərək polisdən yayınmağa çalışıb və o evində gizlətdiyi Lancaster markalı ov tüfəngini götürərək bir neçə dəfə atəş açıb və atəş nəticəsində 3 polis əməkdaşı eyni zamanda bir mülki şəxs dünyasını dəyişib. Hadisə zamanı Rövşən Allahverdiyevin övladları və həyat yoldaşı ərazidə olduğu üçün polis əməkdaşları silahdan istifadə etməyiblər və günahsız insanlar, uşaqlar qurban olmasınlar deyə özlərini fəda ediblər. Əraziyə cəlb edilən digər polis əməkdaşları cinayətkarı zərərsizləşdiriblər. Dəhşətli hadisədən sonra dünyasını dəyişən polis kapitanı Eldəniz Məmmədov, polis serjantı Mahir Ağayev və Mirəli Heydarovla vida mərasimi keçirildi. Mərasimdən sonra polis serjantı Mahir Ağayevin nəşi dəfn edilməsi üçün Binəqədiyə gətirildi. Hazırda xidməti vəzifəsini yerinə yetirərkən dünyasını dəyişən 3 polis əməkdaşından biri, polis serjantı Mahir Ağayevin dəfn mərasimi həyata keçirilir. Polis əməkdaşının yaxınları, qohumları və vəzifə yoldaşları onu sonuncu mənzilə yola salırlar. Uşaqlıqdan əvəsi vardı, polis olmaq istəyirdi. Uşaqlıqdan əvəsi idi. Elə sibahdı, düzəldi işə, işləyirdi. Zabitli oxumaq istəyirdi. Belə talih gətirdi. Nişanlı idi, 4-5 ay olmalı idi. Qismət belədir də. Dünyasını dəyişən digər polis serjantı Mirəli Heydarovsa doğulduğu Kürdəmir rayonunun Cəyli kənd qəbirstanlığında torpağa tapşırıldı. Oldu! Hadi! Vətən uğrunda, dövlət uğrunda igidlik göstərsin. Bugünkü gündə yəni belə bir vəziyyətin olması mənim zənnimcə öz arzusuna çatmasıdır. Allah dövlətimizi qorusun, Allah millətimizi qorusun, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qətlə yetirilən polis kapitanı Eldəniz Məmmədovsa Bakıxanov qəsəbəsindəki qəbristanlıqda dəfn edildi. Faktla bağlı cinayət işi başlanılıb, istintaq davam etdirilir. Elnur Abdurrahmanlı, Sərxan Abbasəliyev, Xəyyam Kərimli, ARB Xəbər.